Havalar isinirsə, demək ki, dondurma mövsümü də yaxınlaşır. Artıq mağazalarda istənilən çeşiddə dondurma tapmaq mümkündür. Bəs hamımızın sevimlisinə çevrilən dondurmaları alarkən hansı amillərə diqqət yetirməliyik? Marketlərdən dondurma alarkən mütləq şəkildə qablaşdırmanın üzərində olan etiket məlumatlarını oxumaq lazımdır. Məhsulun istehsal tarixi, yararlılıq müddəti, qida dəyəri göstəriciləri, xüsusilə də yağ tərkibi diqqətə alınmalıdır. Açıq şəraitdə, yəni parklarda, küçələrdə, açıq şəkildə, silindrik qablarda satılan dondurmalara üstünlük verən istehlakçılar isə dondurmanın saxlama şəraitinə diqqət etməlidirlər. Yəni, dondurma birbaşa günəş şüalarının təsirinə məruz qalmamalıdır və burada mal qonşuluğu prinsipi qorunmalıdır. Yəni, dondurma saxlanılan soyuducuda digər qida məhsullarının saxlanılması yol verilməzdir. Çünki dondurma çox güclü absorpsiya qabiliyyətinə malikdir və digər qida məhsulları ilə yanaşı saxlanıldığı təqdirdə dondurmanın tamında və qoxusunda dəyişiklik müşahidə oluna bilər. Bu, eyni zamanda çarpaz çirklənməyə də səbəb olur və xüsusilə də bağırsaq çöp bakteriyalarının yaranmasına və insanlarda mədə-bağırsaq sistemində problemlərin yaranmasını gətirib çıxara bilər. Qeyd etmək yerinə düşər ki, saxlama temperaturunun sabitliyi dondurmanın keyfiyyətini təmin edən əsas səbəblərdəndir. Saxlama temperaturuna riayət etmədikdə bu məhsullarda mikrobioloji proseslər başlayır ki, bu da insan orqanizmi üçün zərərlidir. Dondurma yeyərkən, əgər ağızda acı tam hiss olunursa, boğazda acı dad hiss olunursa, bu dondurmanın tərkibinə margarin, və ya bitki mənşəli yağların qatıldığını göstərir. Halbuki hazırlama texnologiyasında dondurmanın yağlılığını artırmaq məqsədi ilə yalnız və yalnız kərə yağından istifadə olunmalıdır. Dondurma homogen olmalıdır. Yəni, əgər dondurmanın tamlığı pozulubsa və ya dondurmanı yeyən zaman içərisində buz kristalları hiss olunursa, bu dondurmanın donunun açıldığını və təkrar dondurulduğunu göstərir və bu cür dondurmada artıq mikrobioloji proses getdiyi üçün hətta istehlak müddəti bitməsə belə yeyilməsi tövsiyə olunmur. Sutka ərzində 300-400 qramdan artıq dondurma istehlakı məsləhət deyil, çünki artıq çəki problemlərinin yaranmasına səbəb ola bilər və digər tərəfdən süd məhsullarına qarşı həssaslığı olan xroniki qastrit, mədə xorası, qaraciyər problemləri, şəkərli diabetdən əziyyət çəkən xəstə insanlarında dondurma yeyərkən xüsusilə ehtiyatlı olmaqları tövsiyə olunur. Bütün sadalananlarla yanaşı, dondurmanın insan orqanizmi üçün bir çox faydası var. Dondurma yüksək qidalılıq dəyərinə malik, orqanizm tərəfindən asan həzm olunan qida məhsuludur. Süd tərkibi olduğundan tərkibində kalsium miqdarı yüksəkdir ki, bu da sümüklərin möhkəmləndirilməsi üçün faydalıdır.